telefonla aran necədir? Biraz yaxşıdır. Ən çox nə izləyirsən telefonda? Ən çox mən PUBG izləyirəm də. Günün neçə saat oyun oynaya bilirsən? 1-2 saat, 5 saat ya da 3 saat. Çox oynama deyə ana ata qadağan edir. Hə, biraz. Nə deyirlər məsələn? Deyirlər ki, cəza eləmir ki, mənə vermirlər də, bir gün vermirlər, bir gün verirlər. Səncə niyə elə eləyirlər? Bilmirəm. Sən bəs bilirsənmi ki, telefonla çox oynamaq gözə ziyandır? Hə, onu bilirəm. Ona görə də sən burdan söz verirsən valideynlərinə ki, telefonla çox oynamayacaqsan. Söz verirəm. Gecə gündüz yox da, məsələn, axşam vaxtları çox işlədirəm. Oyuna da baxıram, YouTube-a da baxıram, filmə də baxıram. Şəxsi telefonunuz var, yoxsa valideynlərin? Şəxsi telefonum da var. Biraz oynayıram, anam müəllimdən alır, biraz da dərs istəyirəm. İngilis dilindən də yaxşıyam. Hə, dərslərini də çox vaxt telefonla işləyirsən? Hə, çox vaxt da kompüterlə işləyirəm. Bəs nəyə görə mama sənə arada qadağan edir? Çünki çox baxıram, yaramazlıq edirəm də. Oyunları oynamaq sevirəm. Hərdən olur orada, nədir, bəzi videolar dərs haqqında olur, onları baxmaq maraqlı olur. Telefonla çox oynayırsan? Hə. Ən çox nəyə baxırsan telefonla? Maşa. Atan ya söz verir ki, bir də telefonla çox oynamayasın. Söz verirsən buradan. Müasir dövrün ən böyük bəlası məhz telefonlardır. Elə bir yaşından tut, ən yaşlı adamına qədər hər kəs telefonla məşğul olur. Hətta bəzən az yaşlıları yemək yiyən zaman telefonsuz təsəvvür eləmək mümkün deyil. Psixoloqlar deyirlər ki, yaxşı olar ki, valideynlər bu mövzuda daha diqqətli olsunlar. Elə biz də bugün mövzunu uşaqlar və telefonlara həsr elədik. Hər gün yenilənən son model telefonlar, müxtəlif oyun proqramları, sosial şəbəkələr. Bütün bunlar yaşlarından asılı olmayaraq uşaqların telefon əsiri olmasına səbəb olan amillərdəndir. Psixoloqlar deyir ki, bu məsələdə valideynlərin üzərinə ciddi məsuliyyət düşür. Bəs sorğu qəhrəmanı olan valideynlərimiz bu mövzu barədə nə düşünürlər? Gün ərzində, məncə günə yarım saatdən çox olmaz uşaq üçün. Ha, bəlli bir limit var. Limit var, əlbəttə ki var. Valideyn verməsə, əlbəttə ki uşaq götürməyəcək. Ağlasa da, sızlasa da verməyəsə gərək. İndi təlməkdə vaxtı ümumiyyətlə istifadə etmirdi. Yay tətildir deyə görsüz arada istifadə eləyir. Onu da çox qoymuram istifadə etməyə. Karantin vaxtı bütün dərslərini internetlə eləyirdi, bütün tapşırıqlarını da. Özü də bilir, mən telefonu ona görə rahatlıqla verə bilirəm ki, dərs barəsində axtarır, tapır, dərsini eləyir, bilirəm ki, hazırdır. Xəstəsiz də telefon oynayır. Çox mu oynayır? Hə. Alırıq, yenə də qasıb götürür, nə bilim, kisir qasır, ona görə veririk. Nə izləyirlər ən çox? İqraza da oynamaz. Günün neçə saatını telefonla məşğul olurlar? Arada bir də belə bir saat. Testi qoyuram. Məsələn, 2 səhifə, 3 səhifə belə işləməsən olmaz telefon. Məcbur qalır, telefon o testlərini yerinə yetirir, sonra yenidən telefona. Mən çox istəyirəm uzaq qalsın, amma mümkün olmur da. Telefonla çox məşğul olan deyiləm, yəni sevmirəm də. Sadəcə, öz, bilmirəm, mühitdir, bilmirəm uşaqlardır. Mövzu ilə bağlı psixoloq rəyinin vacibliyini nəzərə alsaq, mütəxəssisin valideyn və uşaqlara verəcəyi tövsiyələri sizə təqdim edirik. Çox hallarda bizdə bunu şiddət formasında, emosional şiddət formasında edirlər. Telefonu məcburən uşağın əlindən alırlar, uşaq ağlayır. Yəni, bu bilirsiniz, bu psixoz vəziyyətinə gətirib çıxarda bilir insan psixologiyasını. Telefon asılılığının kökündə dayanan problemlərdən biri ailədə olan ünsiyyət problemidir. Yəni, ailədə pərakəndəlikdir. Ailədə hər kəsin əlində bir telefon var və insanlar susaraq bu telefonda asılı düşürlər. Bu bir tərəfli ünsiyyətdir, sabah asosiallığa qədər gətirib çıxarda bilir insanları. Bunu necə korreksiya etmək olar? Bunu təbii ki, valideynlərin üzərinə düşür. Valideynlər çalışmalıdırlar ki, ailə saatları olsun ailədə. Ailə saatları ən önəmli bir məqamdır ki, bugün bütün dünya gəlişmiş ölkələrdə bunu istifadə edirlər. Telefonun dəqiqəsi olmalıdır və yaşa görə ayarlanmalıdır. Hansı yaşda, hansı neçə dəqiqə uşaq istifadə etməli telefonu. Valideynlər deyə bilər ki, bəs digər vaxtlar neynəsin ki, uşaq? Uşaq rəsim çəkə bilər, kitab oxuya bilər, jurnal oxuya bilər, oyun oynaya bilər ailədə və bu da yoxdursa, ən azı oturub masa arxasında söhbət edə bilərlər, müzakirə edə bilərlər, nəyisə bir film izləyə
eləyə bilərlər ki, bu boşluqlar dolsun, ünsiyyətlə dolsun. Biz də ümid edirik ki, hər bir valideyn bu məsələyə həssas yanaşacaq və əsrin belası olan telefonlardan övladlarını maksimum dərəcədə uzaq saxlaya biləcək.